3 ay her seher sarı köklü su içti. Neticesi ise şok etti. Son zamanlar sarı köklü süt, sarı köklü suyun möcüzeleri barədə çox yazılır. Amma hər yazılanda orqanizmində sınayan az olur. Medisina az xəbər verir ki, təbii, təmiz sarı kök qədimdən iltihab əleyhinə və antibakterial təsiri ilə loğmanlara məlum olub. Rusiyalı bloger 3 aylıq təcrübəsinin nəticələrini paylaşıb. O, hər səhər sarı köklü qaynanmış su içib. Baxmayaraq ki, ailə üzvləri, hətta ev pişiyi belə mövsümi virus və qripə tutulub. O, 3 ay ərzində soyuq qış olmasına baxmayaraq, bir dəfə də olsun zökəm və soyuq dəymə keçirməyib. Bir ay içdikdən sonra səhərlər də gümrah oyandığımın və enerjimin çox yüksək olduğunu gördüm. Dərimin, saçlarımın və gözlərimin vəziyyəti yaxşılaşdı. Günün sonunda daha az yorulurdum. Bir çox dəyişiklikləri görəndən sonra ərim də sarı köklü suya keçdi. Biz hind sarı kökü istifadə edirdik. Dadı acı olduğu üçün suya biraz limon da əlavə edirdik.